Salam, biyoloji dersine hoş geldiniz. Bugünkü dersimizde yine biyokimya ile devam ediyoruz. Glisin amin turşusunun radikalı hidrojen atomundan ibarettir. Bu amin turşunun kalığı zülal molekülün orta hissesine yerleşirse onun molekül kütlesi neye beraberdir? Bilirik ki amin turşu ya zincirin başında olabilir ya ortalarda ya da sonda olacaktır. Buna göre onun emeri değişecektir. Eğer ortadadırsa bize ortada olanı istiyor. Özünden öncekine hidrojen vermiştir. Özünden sonraki amin turşuya ise OH vermiştir. Ve erin yerinde de bize deyilir ki radikal yerine hidrojen atomu olarsa. Hesablayaq, deməli burada bir azotumuz var. Azot 14. Üstüne gelek deməli. İki tane karbonumuz var. Karbon biliriz ki 12'dir. İkisi birlikte 24. Bir tane oksigenimiz var. 16. Üstüne de gelirik. Burada 3 tane hidrojen olmuş oldu. Plus 3. Bunların cemi neçe olacaktır? Deməli 24, 16, 40, 54, o da 3, 57. Glisin amin turşu ortada yerleşende 57 olmuş oldu onun emeri. Keçek növbəti suallarımıza daha doğrusu energetik mübadilənin oksigenli mərhələsində 1512 gram su əmələ gəlirsə, sintez olunan ATF moleküllerinin neçə mol fosfat turşu qalığı olacaqdır? Biz bilirik ki, bunun üçün bizə lazımdır oksigenli mərhələnin tənliyi 36 mol ATF alınanda 42 mol su alınmışdır. 36 mol ATF'e 42 mol su alınıbsa bizə suyu qramla verdiyinə görə biz bu 42 molu qrama çevirmək üçün 18-ə vurmalıyıq. 1 mol ATF-ə də üzr istəyirəm, ATF-in mol sayı verilməyib. X mol ATF-ə də X-a da əmələ gəlib 1512 gram su. 1512. Bu qədər qram su əmələ gəlib. ATF-in mol sayı bizə verilmişdir. Biz bilirik ki, bir ATF-də, daha doğrusu bir ATF nukleotidində adenin azot əsası, karbohidrat riboza, plus 3 dənə fosfat turşu qalığı olacaqdır. Fosfat. Yəni 1 mol ATF-də 3 fosfat turşu qalığı var. O zaman 36 mol ATF-də neçə fosfat olar? 36-nı biz 3-ə vurarıq. Yəni birbaşa elə burada yazıb da hesablaya bilərik. Buradan X-ımız alınacaqdır 216. Belə. Ya biz ATF-in molunu tapıb onu 3-ə vuracaqdıq, ya da birbaşa elə 36 vur 3 şəklində yaza bilərik. Çünki dedik bir ATF-də 3 mol daha doğrusu 1 mol ATF-də 3 fosfat turşu qalığı yerləşir. Burada oldu 216. Digər sual eyni ilə bu sualdandır. Sadəcə burada ATF-dəki fosfat turşu qalıq sayı verilmişdir. Suyun qramını istəyir. O da 1512 olacaqdır. Amin turşu radikallarının nisbi molekul kütlələri cəmi 972 olan polipeptid zəncirin əmələ gəlməsinə ən az neçə saniyə lazımdır? Bir radikalın emeri qəbul olunur 54, X qədərin emeri olacaqdır 972. Bu 972-ni biz 54-ə böləndə alınır 18. Deməli amin turşu sayı, yəni bir amin turşu da bir radikal olur. Deməli 18 dənə radikalda 18 amin turşu da olacaqdır. 18 amin turşunun bir-birinə birləşib deməli zülal əmələ gətirməsə nə qədər saniyə vaxt sərf olunur? X qədər. Bizə ən az neçə saniyə lazımdır deyilir. Deməli ən az deyildiyinə görə biz əgər 18-i bir amin turşunun digərinə birləşməsinə ya 5-də 1 saniyə ya da 6-da 1 saniyə sərf olunur. 6-da 1-ə vurduğumuzda nə görərik? 18-i bilirik 6-ya bölməyimiz lazımdır. Buradan alınır 3 saniyə. Və yaxud biz 18-i 5-də 1-ə vurduğumuz zaman 5-ə böləcəyik. Bu zamanda 3,6 saniyə alınacaq. Təbii ki 3 daha azdır. Bizə ən azı soruşur. Sonra bu da eyni tipli sualdır. Bunu buraxaq. Fərz edək ki, alimlər DNT-si yalnız 2 cür nukleotiddən təşkil olmuş canlı kəşf etmişlər. Bu orqanizmdə zülal sintez zamanı hər bir amin turşu 6 nukleotid ilə kodlaşdırılarsa, deməli 2 növ amin nukleotid var,
Ondan sonra her amin turşu da 6 nukleotid ile kodlaştırılır. Bunu yazarız 2 üstü 6 şeklinde. Yüce biz 4 növ nukleotidimiz var idi. Bunlar 3-3 birleşerek amin turşu kodlaştırırsa 4 üstü 3 yazırdık. Bu sefer de 2 növ nukleotidimiz var. Bunlar da 6-6. Mesela adenin, adenin, adenin diye ki timin, timin. Mesela diye ki 3 tane adenimiz oldu. 3 tane timin. Timin, timin, timin ya da karışık şekilde yani bu şekilde karışarak 2 üstü 6 şeklinde olmuş olacak. Bilir ki 2 üstü 6 64 demektir. Diğer sual eyniyle bunun kimidir? 3 yür nukleotit var. Bunlar 4. Her amin turşu 4 nukleotit ile kodlaştırılarsa bunu biz 3 üstü 4 şeklinde yazacağız. Bir de bunu hesaplamayın. Bu şekilde biz bunu yazacağız. Sonra bunları ötürüm çünkü bunlar asan olur. Glikoliz və yaxud oksigenli mərhələ bilir ki, reaksiya üzərində biz hesablamaları aparırıq. Diğer sualımız bitki 672 litr karbon gazından nə qədər karbohidrat sintez edə bilər? Nə qədər karbon? Bunun üçün bizə fotosintez düsturu lazımdır bilirik. 6 vurulsun, normal bir 2, 22,4 litrə nə qədər glikoza alınır? Gramıyla 180 gram glikoza alınır. O zaman 672 litrə nə qədər alınacaq? X qədər, buradan da X qədər glikoza alınacaq. X bərabərdir, biz nə eləyərik? 672-ni 180-ə vurub, 6 vur, 22,4-ə bölərik. Buradan 900 alınmış olacaqdır. Belə cavabımız olmuş olur 900, yəni A variantı. Sonra 90 gram parçalanmasına nə qədər ATF sintez onlar? Bunları ötürüm, çünki bunlar reaksiya üzərində gedir, yəni asan dəsində bunlar. Yayda bir həftə ərzində 1 kvadrat metr yarpaq səthinə 98 gram üzvü maddə əmələ gəlmişdir səthində. Günün uzunluğunu tapın. Deməli, bu məsələnin həllində biz istifadə edəcəyik. Gram bərabər kvadrat metr vurulsun T saat. Buradan T saat bərabərdir bilirik. Nə olacaq? 98 gramı biz 1 kvadrat metrə böləndə elə 98 saat alınmış olacaq. Bizə günün uzunluğu istənilir. Bir həftə müddətində günün uzunluğu nə qədər olmuşdur? Bir həftə 7 gün olduğuna görə 98-i biz 7-yə böldüyümüz zaman buradan alınır 14. Deməli, bir gün ərzində 14 saat işıqlanma müddəti baş vermişdir. Olacaq bizim A variantımız. Sonra virusun müdafiə pərdəsinin hərəsi 120 amin turşu qalığından ibarət 100 zülal molekulu təşkil edir. Bu virus pərdəsinin orta molekul kütləsi nə qədər olar? Bilirik ki, burada 100 zülal varsa, hər 100 zülalda 120 amin turşu varsa 100-ü 120-yə vuracaq. Olacaq bu deməli 12.000. 12.000 oldu bizim amin turşu sayımız. Zülalın emerini tapmaq üçün isə amin turşu sayını 110-a, yəni 12.000-i 110-a vuracaq. Biz buradan alınacaq A variantı. Sonra bu glikolizləri ötürürəm. Yəqin ki, bunları həll eləyə bilirsiniz. Olmazsa yazın, izah eləyərəm. Polipeptid zəncirinin biosintezinə 1 dəqiqə müddətində başa çatırsa, bu zaman ayrılan suyun molekul kütləsi nəyə bərabərdir? Burada həm 5-də 1, həm 6-da 1 saniyə ilə hesablama var. Deməli, 1 dəqiqə müddətində başa çatırsa, hesablayaq. Deməli, biz bilirik ki, 1 amin turşunun sintezin digərinə birləşməsinə 5-də 1 saniyə sərf olunur. Biz 5-də 1 ilə hesablayıq, 6-da 1 sizə qalsın. 60 x qədər amin turşu isə 60 saniyə, yəni 1 dəqiqəyə sintez olunacaq. X bərabər olmuş olur. Biz bilirik ki, buradan 60-ı biz bölməliyik 5-də 1-ə və nəticə etibarilə biz 60-ı 5-ə vurmuş olacaq ki, burada 300 alınmış olur. 300 bizim amin turşu sayımızdır. Amin turşu sayını biz bilirik ki, suya çevirmək üçün bundan 1 çıxaracaq. Çünki transiyasdə amin turşudan 1 ədəd az su ayrılır. Buradan aldı 299 mol su. Və suyu da qrama çevirmək üçün bu 299-u biz vurmalıyıq 18-ə. Belə, yəni bunun həlli yolu budur. Buradan da alınmış olur 5382. B variantı olur bunun cavabı. Digər isə 6-da 1 ilə hesablamadır. Yəqin ki, başa düşdünüz.
Sonra polipeptit zincir biyosintez zaman ayrılmış sütün ümumi kütlesi bize verilmiştir. Zincirin molekul kütlesi neçəyə bərabər olacaq? Biz bilirik ki, suyun kütləsini biz mola çevirməliyik. 3600-ü biz bölməliyik. 18-ə buradan alınır 200. Deməli 200 mol su var. 200 mol su varsa amin turşu zayına qədər olar. 200-də 1 gələrik. 201 mol amin turşu, daha doğrusu 201 amin turşu olmuş oldu. Və bunu da zülalın emerini tapmaq üçün 110-a vurmalıyıq. Çünki zülalın emerini tapanda biz amin turşu sayını 110-a vururuq. Bu da eləyir A variantı. Sonra növbəti suala keçirik. Toz ağacı tarlasında yarpakların ümum səthinin sayısı 1 kvadrat metrdir. Bunu biz metr kvadratına çevirməliyik. Gündüz işıqlanma 5 saat müddətində fotosintezin məhsuldarlığı, bilir ki, məhsuldarlıq hesablanır, qram bərabərdir, kvadrat metr vurulsun T saat. 1 kvadrat metr neçə metrin kvadratı olacaq? 10 üstü 6. 10 üstü 6 metr kvadratı olmuş olur. Və vurulsun 5 saat. Bu da olacaq. Deməli elə qramımız bərabər olmuş oldu. 5 vur 10 üstü 6-ya, o da 5 ton eləmiş oldu. Sonra məlumat RNT-də kodlaşdıran tripletlərin ümumi molekul kütləsi 90.000 olarsa, bu məlumat RNT üzərinə sintez olunan zülalın molekul kütləsi bizdən istənilir. Biz zülalı tapmaq üçün amin turşunu ilk öncə tapmalıyıq. Ona görə ilk öncə biz nukleotid sayını tapmalıyıq. 90.000-də nə qədər nukleotid var? Deməli, bir nukleotidin kütləsi 300 atom kütlə vahididirsə, x qədəri 90.000. 90.000. Bilirik ki, bu sıfırlar gedəcəkdir. Burada 9 ilə 3 də gedir. Deməli, 300 qaldı. Deməli, 300 bizim nukleotidimiz var. Neçə amin turşu olacaq? Bir amin turşunu 3 nukleotid kodlaşdırır. 3 nukleotid bir amin turşu kodlaşdırırsa 300 də x qədər. 300-ü 3-ə bölərik. 100 dənə bizim olduğu amin turşu sayımız. 100 amin turşumuz varsa, zülalın emerini tapmaq üçün 100-ü nəyə vurmalıyıq? 110-a. Bir də onu yazmayayım. 100-ü də 110-a vuranda eləyəcəkdir. Deməli, 11.000. Digər sualda nukleotidin orta molekul kütləsi 300 atom kütlə vahididir. 150 amin turşusu var. Bizə məlumat RNT-nin kütləsini bizdən istəyir. 150 amin turşu varsa biz bilirik ki, bunu biz çevirməliyik nukleotidə. Ona görə 150-ni elə burada 3-ə vuraq. 150-ni 3-ə vuranda bilirsiniz ki, 450 eləyir. 450 bizim nukleotid sayımız oldu. Və bir nukleotidin emeri 300-dürsə, 450 nə olacaq? 450-ni biz 300-ə vurmalıyıq. Bu da oldu bizim məlumat RNT-nin kütləsi. Bu da olacaqdır. Deməli, nə qədər? Doldu 135.000 D variantımız. Sonra eğer polipeptid zincirinde birbiriyle birleşene kadar amin turşuların molekul kütleleri cemi orta hesapla 15.360 60 olmuşsa, bu amin turşulardan təşkil olmuş zülalın molekul kütləsi neçəyə bərabər? Yəni, sərbəst halda 15.360-dır. Birləşdikdən sonraki bizdən emir istənilir. 15.360. Bunun üçün bizə nə lazımdır? Zülal zəncirində birinci amin turşunun emeri, ortadakılar və sonuncu amin turşunun emeri. Deməli, ortada neçə amin turşu var? Normalda 128, bir sərbəst amin turşunun emeri 128 qəbul olunur. Bilirsiniz yəqin ki, x qədəri olacaq 15.360. 360. Biz nə eləməliyik? Bu x-ı tapmaq üçün 15.360-ı 128-ə bölərik. Buradan alınır 120 dənə amin turşu. 120 amin turşu alındı. Bu 120-nin biri başda olacaq, biri sonda olacaq. Yəni ikisini çıxdıq. Yer ortadakılar oldu 118. Ortada 118 dənə amin turşu varsa, ortadakıların da emeri 110 olur. Ona görə də bu 110-u vuracaq biz 118-ə. Deməli, buradan alınacaq bərabərdir neçə? Deməli, bizim ortadakı amin turşuların emeri 12.980 olmuş oldu. Bunun üstünə biz gəlməliyik 111 və 127. Üstünə gələk, qoy yazın bunu.
Deməli, bunları topladıq. 111-127 üstünə gəldiyimiz zaman 13.218 alınmış oldu ki, bu da hansı variantda bizə verilmişdir? A variantında. Belə. Yəni, bu tipdə sual əslində zülallar bölməsini izah eləmişəm. Arzu eləyənlər orada baxa bilərlər. Sonra bir ribosom 50 saniyə müddətinə bir molekul zülal sintez edir. Ribosom məlumat edicilərini 0.8 saniyədə bir triplet sürətlə hərəkət edərsə, zülal neçə amin turşudan təşkil olunmuşdur? Deməli, 50 saniyə bir molekul zülal sintez edir. Deməli, 0.2 saniyə bir amin turşu digərinə birləşmiş olursa, 50 saniyə x qədəri. Buradan bilirsiniz ki, 500-ü biz 2-yə bölmüş olacaq. O da olacaq 250, yəni B variantı. Sonra 141-ə aid əslində elədik. Məlumat elementinin kodlaşdırıcı tripletlərin molekul kütləsi 360 min atom kütlə vahididir. Bir nukleotin çəkisi 300 atom kütlə vahidi olarsa, bu məlumat elementi üzərinə kodlaşdırılmış zülal neçə amin turşudan təşkil olunmuşdur? Biz amin turşu sayı istənilir. Bunun üçün biz ilk öncə burada nə qədər nukleotid var onu tapmalıyıq. Ona görə 360 mini 300-ə bölərik. Buradan qalacaq neçə min? 120 min hər halda qalır. Bölək. Deməli, bir nukleotidin atom kütlə vahidi 300-dür. X qədəri 360 min oldu. Buradan X alınır. 1200. 1200 bizim nukleotid sayımızdır. 3 nukleotid bilirik ki, bir amin turşunu kodlaşdırır. 1200-də X qədərini. 1200-ü biz 3-ə böldüyümüz zaman olacaq 400 dənə amin turşu. Bu asan məsələdir, bunu ötürək. Glikozanın oksigenli parçalanması zamanı əmələ gələn bütün enerjinin protonların ATF sintetaza kanalından keçməsi hesabına hasil olunması nəzərə alınarsa, ATF sintetaza fermenti kanalından bir hidrogen kationu keçərkən ayrılan enerjinin nə qədəri ATF molekulu sintezinə sərf olunar. Biz bilirik ki, normalda biz bilirik ki, normalda 24 hidrogeni proton kanalından keçərkən alınan enerji ATF-ə sərf olunanı 1440 kilojouldur. ATF sintezinə sərf olunur. Bir hidrogen kationu keçərkən isə X qədəri sərf olunar. Buradan X təqribi 60 alınmış olur. Deməli, bu sualımızda cavabımız oldu 60. D variantı. Digər sual eynilədir. Bu səfər bizə bir hidrogen kationu keçərkən ayrılan enerji nə qədəri istilik şəklində yayılır deyilir. Biz bilirik ki, 1160-ı da istilik şəklində yayılır. Ona görə 24-də eynilə bu məsələdə sadəcə biz bunu 1000 bu 60-ı da dəyişərik. 24-də 1160 İstilik şəklində ayrılırsa, 1-ə ilk alındı. 48 kilojoul. Bu da oldu. Hansı variant? A variantı. Sonra glikoliz zamanı 144 gram su əmələ gəlmişdir. Bu zaman ATF molekulu neçə adenin nukleotidi var? ATF-də bir dənə adenin nukleotidi var. Bunları ötürək biz. Hər bir amin turşu yalnız bir nukleotidlə kodlaşdırılarsa, zülal molekulun quruluşuna ən çox neçə cür amin turşu iştirak edə bilər? Deməli, hər bir amin turşu bir nukleotidlə kodlaşdırılırsa, normalda bizim 4 növ nukleotidimiz var və onlar bir-bir amin turşu kodlaşdırarsa, yəni sadəcə adenin bir amin turşu kodlaşdırarsa və yaxud sadəcə sitozin bir amin turşu kodlaşdırarsa, bunları biz 4+1 şəklində yazacaq, elə 4 olmuş olacaqdır. Nəqliyyat elementinin kod tripleti ola bilməz. DNT, biz bilirik ki, məlumat elementinin stop kodlarına komplementar nəqliyyat elementi yoxdur. Məlumat elementinin stop kodları urasil, adenin, adenin, urasil, adenin, guanin, guanin, adenin və urasil, adenin, guanin. Bu stop kodlara komplementar nəqliyyat elementi yoxdur. A, U, sirin, urasil. Yəni, bunlar A variantı ola bilməyəcək. Digərində nukleon turşuların müxtəlif növlərində eyni amin turşu uyğun tripletlər. Eyni amin turşuya uyğun deyirsə, yəni DNT-nin komplementarı məlumat elementi olmalıdır, onun komplementarı nəqliyyat elementi. Y-dən başlayaq, məlumat elementi isə DNT-dən başlayaq.
Sitozin, adenin, timin. Burada da sitozin olabilmez. Məlumat verinti ilə DNT bilir ki, ikisi eyni olmayacaqdır. Burada DNT, timin, guanin, adenin, adenin, sitozin, urasil, bəli. Buna nəqliyyat verinti, deməli, urasil, guanin, adenin, bəli, elə D uyğun gəldi. Sonra 153 nömrəli məsələni ötürüm, çünki buna ait məsələlər elədik. Keçdik 154 nömrəli suala. Zülal sintezi zamanı DNT-nin sitozin adenin oxumayın bunu. Tərkibli fragmentinə uyğun olan hansı kod tripletli nəqliyyat RNT-ləri amin turşusu daşımalıdır? Deməli, biz ilk öncə DNT-yə komplementar məlumat RNT tapırıq. Ondan sonra ona komplementar nəqliyyat RNT, DNT-yə bir başa nəqliyyat RNT-ni uyğunlaşdırmamalıyıq, yoxsa səhv alınar cavabımız. Ona görə də dedik, ilk öncə məlumat RNT-ni tapmalıyıq. Amma bu cür da eləyə bilərik. DNT-dən məlumat RNT-yi tapıb sonra nəqliyyat RNT-yə qaydanda demək olar ki, DNT-nin ardıcıllığı alınır. Sadəcə timin nəqliyyat RNT-də olmaz. Timinlərin yerinə urasil olmalıdır. Yəni burada sitozin, adenin, urasil, guanin, guanin, sitozin, urasil, adenin, urasil. Bu şəkildə də tapa bilərik. Ya da dediyim kimi, ilk öncə məlumat RNT-yi tapacaq, sonra ona komplementar nəqliyyat RNT-yi. Digər sualda bir zəncirli zülal molekulun sintezi zamanı N-1 qədər su molekulu ayrılmışdırsa, onda bu zülalı kodlaşdıran məlumat RNT-nin sintezi zamanı neçə molekul su ayrılar? Aha. Deməli, N-1 qədər su. Translyasiyada N-1 qədər su ayrılıbsa, normal halda bilirik ki, N amin turşu sayısı 3N-1 qədər də transkripsiyada alınacaqdır. 3N çıxılsın 1, yəni bu da nukleotid sayı olmuş oldu, bu da oldu B variantı. Yəni əslində bu bizim əzbərlədiyimiz düsturdur. Sonra hüceyrədə sintez olmuş zülalın kütləsi M-dir. Bu zülalın sintez olunduğu məlumat RNT-nin kodlaşdırıcı hissədə neçə nukleotid olar? Zülalın kütləsi M-dirsə biz amin turşu sayını tapmalıyıq. Amin turşu, yəni M kütlə, zülalın kütləsi bərabərdir. Amin turşu sayı vurulsun nəyə? 110-a. Buradan amin turşu sayımız nəyə bərabər olacaqdır? M bölünsün 110-a. Bu oldu bizim amin turşu sayımız. Nukleotid sayını tapmaq üçün nə eləyirik? Biz bilirik ki, bir amin turşunu 3 nukleotid kodlaşdırırsa, altdakini silim. Bir amin turşunu 3 nukleotid kodlaşdırır. O zaman M bölünsün 110-u nə eləməliyik? 3-ə vurmalıyıq. M böl 110 vurulsun 3, yəni A variantı. Digər sualda məlumat RNT-nin kodlaşdırıcı hissəsində nukleotid sayı N. Bu məlumat RNT-nin sintez olunacaq zülalın nisbi molekul kütləsi. Bu səfər bizə zülalın kütləsi deyilir. Buranı silim. Deməli, nukleotid sayı M verilibdir. Biz ilk öncə amin turşu sayı tapmalıyıq. Çünki bir amin turşunu 3 nukleotid kodlaşdırır. X qədərini N qədər nukleotid kodlaşdırır. Buradan X-ımız olacaq. N bölünsün 3 qədər amin turşu. Alında amin turşu sayımız. Zülalın M-ərini tapmaq üçün nə edirik? Bu N bölünsün 3-ü 110-a vurmalıyıq. N böl 3 vurulsun 110. Sonra eyni tiplə məsələləri ötürüm. Müəllimin sutkalıq enerjini yalnız karbohidrat hesabına ödənildiyini təsəvvür etsək, 14 saatlıq gün uzunluğuna bu qədər karbohidrat sintezi üçün nə qədər yarpaq sayısı kifayət edər? Biz bu enerjini qrama çevirməliyik. İlk öncə hamısı karbohidrat hesabına ödənilibsə, 1 qram karbohidrat nə qədər enerji verir? 17,6. O zaman X qədəri də olacaq 13474. Buradan alınır 765, təbii ki, uzun bir rəqəm alınır. 765 bu hissəni götürürük. Bu oldu bizim qramımız. İndi bizdən zaman yarpaq sayəsi istənilir. Yarpaq sayəsi bilir ki, kvadrat metrdə nəyə bərabər olacaq? Qramı biz bölməliyik, yəni 765-i biz bölməliyik gün uzunluğuna 14 saata. Buradan da təqribi 55 alınmış olacaqdır. Bu düsturu bilirsək, bayaq da istifadə elədik. Qram bərabər kvadrat metr vurulsun zaman. Kvadrat metri tapmaq üçün qramı zamana böldük.
Sonra şifahi suallar geldi. İkinci ardıcılıqda məntiqə əsaslanaraq birinci ardıcılıqdakı sual işarəsinin əvəzinə uyğun gələn termin glikozalar birləşib glikogenə çevrilib, eyni zamanda glikogen glikozalara parçalanır. Yəni həm sintez, həm parçalanmanı özündə birləşdirən maddələr mübadiləsi elə A variantımız doğrudur. Heç ikinciyə baxmasaydıq da olacaqdı. Sonra burada isə deməli maddələr mübadiləsi verib glikoz ən qədər glikozadan glikogen sintez olunub. Sintez plastik mübadilədir. Plastikos da yapmaq deməkdir. Yəni D variantı. Sonra bu sualı ötürüm artıq bundan elədik biz. Sonra zülal sintez zamanı adenin, sitozin, urasil kod tripletli nəqliyyat elintesi amin turşusu daşısaydı, onda amin turşularını kodlaşdırmayan DNT tripletləri və onların komplementarların növ sayı cəmi neçə olardı? Biz ilk öncə bu ASU nəyin komplementarıdır onu tabaq, deməli ASU. Bunun komplementarı məlumat RNT-də urasil, guanin, adenin, yəni stop kodu olmuş oldu. Biz bayaq dedik ki, stop kodlarına komplementar nəqliyyat RNT olmur. Burada da şərtdə bizə əgər bu kodlaşdırarsa deyilir, o zaman DNT-nin də, deməli adenin, sitozin, timin bu da kodlaşdıracaqdır. Bizdən soruşur yerdə qalan, deməli kodlaşdırmayan DNT tripletləri və onların komplementarları. Aha. Deməli, yerdə qalır DNT tripli AST kodlaşdırırsa əgər ATT qalmışdı bir də və ATS. Bunların da komplementarları bilirik ki, urasil, adenin, adenin və urasil, adenin, guanin. Deməli, DNT komplement, DNT-də 2 dənə triplet və onların da 2 dənə komplementar tripleti cəmi bunların 4 olmuş oldu. Bizdən də bunların cəmi istənilir. O da oldu 4, B variantı. Sonra eukaryot canlının məlumat sintez urasil nukleyi başlayan, nukleotidi ilə başlayan tripletlər maksimum neçə növ amin turşu kodlaşdırır. Əslən, buna ait sual eləmişik. Normalda bilirsiniz ki, 64 dənə triplet var. Bu 64'ü 4'e bölürdük. Hərəsinə düşürdü 16 hərəsi ilə başlayan. 16 urasi ilə başlayırsa bilirik ki 3 növ tripletdə, 3 kodda, daha doğrusu 3 kod kodlaşdırmır. Ona görə 16'dan biz 3 çıxırıq. 13 qalmış olur. Buna aid eləmişik. Nukleyin turşularında neçə nukleotid növü üzünü köçürmədə iştirak edib, ötürmə prosesini, yəni transliyasiyada iştirak etmir. DNT tripletlər, daha doğrusu DNT-nin kodları və yaxud nukleotidləri bilirsiniz ki, üzünü köçürmə transkripsiyada iştirak edir və transliyasiyada bilavasitə DNT iştirak etmir. Ona görə 4 növ nukleotid, yəni DNT-də olan 4 növ nukleotid iştirak etməyəcəkdir. Belə digəri də, deməli, şifahi sualdır. Bu qədər olsun. Sağ olun.